Tərtərdə minin partlayışı ilə bağlı cinayət işi başlanılıb. Bu barədə redaktor Azər Baş Prokurorluğun mətbuat xidmətindən bildirilib. Aprelin 28-də Tərtər rayonunun Talış kəndindən Tapqara Qoyunlu kəndi istiqamətində olan ərazidə mina partlayışının baş verməsi barədə rayon prokurorluğunda məlumat daxil oldu. İlkin araşdırma zamanı qeyd olunan ərazidə tank əleyhinə minanın partlanması nəticəsində 3 nəfərin ölməsi müəyyən edilib. Faktla bağlı Tərtər rayon prokurorluğunda cinayət məcəlləsinin müvafiq maddəsi ilə cinayət işi başlanılıb. Əlavə məlumat veriləcəkdir. Tank əleyhinə minanın partlayışı nəticəsində Yusifov Nadir Pənahoğlu, Gözəlov Səxavət İsmayıloğlu, Sədiyev Fərid Mehman oğlu həlak olub.